Kıvranak da demedim ki birinci ben çimeceğim. Şimdi satır çıksın, ben çimirem birinci. Aslında gelip küreğimi kiselesen yaxşı olardı. Bu bura necə yerləşib? Elə bil ki, çöldə söktük, içəridə təzdən yığdıq. Bunu da sökə bilmədim deyə elə beləsinə soxduq xalçanın altına. Aa, mən bunu görmüşdüm. Prost elə bildim ki, Sevinç həmişək kimi tozu xalçanın altına süpürüb. Dur, dur, qızlar hər şey öyrəndi. Hamısı da cöhrü plandı. Əvvəl üzə su vurardın, necə olmasa. Belə quru-quru adam sandın lan. Görürəm, siz gedən oxşamırsınız. Mən bu dəqiqə polis çağıracağım. Bizi əgər polisə versəniz, bildiyimiz hər şeyi danışacaq. Nəyimi sağ üçün? Yemədi, amma yaxşı giriş eləmişdim. Fəqat. Deyirəm, bəlkə gedək, Habildən özür istəyir, bizi evə alsın təzdə. Lan məzələrsiz ha? Heç bir qüvvə mənə Habilin ayağını apara bilməz. Qaqalar, deyirəm, bəlkə qucaqlaşaq, onda daha isti olar, Ay, yavaş, ayağımı qıdıqlama. Ay, Həbilən, bunun içində qan yoxdur elə bir, bəlkə ölmürsən, xəbərin yoxdur. Ceyhun, ona tərə yaxın vaxtı, o parmaqlar arasında bax, belə-belə, nə ki, qoy Habiləmim özünü daha da yaxşı hiss eləsin. Ay, Habiləmi, ayıbdır, bir gün gəlməmişik, başqa adam vermirsən, o da stozat gətirir, biz sən köhnə müştərilərini, sən təsəvvür elə, sən istəmirsən, biz bunları eləyirik, istəsən, gör nələr eləyə bilərik, El Clasico, Bellissimo, Ala El Magnifico. Hə, Ceyhun, doğrudan nə desəm eləyərsiniz? Sualın cavabını həmişə qorxmuşam da. Yavaş, Bəh, oğlan olsaydım səninlə evlənərdim. Bəs yeməyə heç nə yoxdur? Ha, gözdəyə tam unutmuşdum. Deməli, bu da qaynadı. Ay, Səbinə, neyinirsən axı? Dünən yağış yağandı, güclə nə o suyu yıxmışdı? Sən yağış suyuyla, səsiskanı qaynadı, qaynatdığın suyuyla da bizə çay dəmləmişsən? Hə. Necə buna normal bir şeymiş kimi hədirsən? Çay da tam dəmlənməyib, yəqin sasqa suyu çəkib. Normaldır da, evdə işinə qalmayıb. Qapımız xarabdır. Qorxudan evimizə oğru girəcək deyil, çölə bilə çıxmırıq. Yo, heç kim mənə salfetka verməsin. Mən sasqalı çayla qalaram burada. Yox, bu belə olmaz. Çox sağ ol, Səbinə. Qapı məsələsini həlləməliyik. Allah bəlağı versin, Səbinə. Əslində, mənim ağlımda bir fikri var. Bircə demə ki, o əclafı çağırmısan. Bu sorğu suallar nəyə gərəkdir? Gərək unutmağı, bacara insan, yoxsa gözəlləri unudur, tamam, səni sevdiyimə inanmayırsan. Sən belə məclislərə zada gedib şehir deyirsən? Gələn kimi ataka keçdin, gələn kimi hücum. 2014 Barcelona sastavı səylə, belə oturduğum yeri isitməmişəm, Bax, Sevin, sən pul vermək istəmirsən. Səbinə, sən də Habilə ağız açmaq istəmirsən. Ceyhun da dedi ki, tanış ustası var. Bu dəfə yalan demirsən. Onsuz da başqa variantınız yox. Mən... Bildik də! Mənim yoqada nə işim var? Mən nə bilirəm yoqa nədir? Mənim bildiyim yoqadır, o da mədəd olur. Hə, əslində onda adı i-joqadır. Görürsən, heç onu da səhbirlər. Hə, nə olur bilsən, bir sakit dək. Ruhun dincəlsin, bir göz baç ətrafındakı gözəlliklərə bax. Hə, bunun Instagramı nədir? Rauf. Biz bura nə tanışdığa gəlmişik, nə də yoqaya. Ceyhun sənə demişdi. Düzdə baxım. Of, 500 manat versələr, hansı heyvanlar? Şirəkdəki eşşək. Bir gecəlik münasibət. Öz lafa bax, personaj adı da seçin, 500-ünə. Bəqəm, borcum xərcim çox deyil, inansan hər gün o pulu tapmağın yollarını axtarım. Ceyhun, məndən də soruşdu, qaqa. Sənin üçün bunu birinci heyvandan soruşmaq lazımdır. Onda mən buz dövründəki dələni seçirəm, zırt səni seçər o. Onu demirəm, Habillə bağlı, sana nə demişdi, yadındadır. Gözlə bir də baxın. Rah, bax, mehman sağ olsun, mənim sözümə qulaq asandı, sənə deyirəm. Yoga müəllimindən Habilin borcunu sildirməmiş, geri qayıtmırsınız. Mən də gedəcəm qızlarla barışmağın bir yolunu tapmağa. Habilin bu iki şərtini yerinə yetirməsək, bizi evə buraxmayacaq. Yaxşı, başa düşdüm. Ceyhun, qaqa, bir də o mənim məsələm var, haqq hesabım. Onu maraqlandın, nətər eləyəyim o. Olacaq. Ceyhunun dediyindən mən heç də başa düşmədim. Bir sənlə var, mən gedirəm qıza yaxınlaşaq. Dünyaya bir dəfə gəlmirik. Rauf, tırkalama özünü.
Belki mən sabah yıxıldım, öldüm. Niyə qıza sözümü deməməliyəm? Tırkalıysan özünü. Maksimum yox deyəcək. Uzaqbaşı söz deyəcək. Sabah da yadımdan çıxacaq. Mən gedirəm qıza yaxınlaşım. Tırkaladın özünü. Gül kimi oğlanam, yemə. Salam. Nə olar üzüb o tərəfə çevirmədən qalxdı? Yəqin mədəsində yoqası var. Otur, otur, atam, otur. Hazır, sərmişəm mən sən. Yaşlarına hiç çok son vermirler. Her zaman yeni cəhdlərlə həyat eşqlərini axtarırlar. Ağlından belə keçirtmə ha. Erkək pingvinlərin bir çoxu xərçəng bürcü olurlar. Çox uzaqlasan sən çatamayacaq. Niyə mən burada oturdum ya? Erkək pingvinlər partnyorları öləndə intihar edirlər. Bizimkilər də yerinə sırası başqasını tapırlar. Görsün pingvinləri. Düz deyirsən fərəhsizdə. Pingvin qədər də olmazdı. Xoş beyin də bular. Bizimkilər də ya. Cihun, qapının məsələsini həll elədim. Sən çox işin, sən onu ver bura. Olası. Nə baxdın ki? Bunu verin ateliyə, gəlçilə şey yanı təkrar gedir, ona baxaq. Ay qardaş, bəlkə popcorn da gətirim. Əla, amma biraz. Şirin olmasından əlim sonra bir-birinə yapışır. Sən gözünü nə görsən, o simşkanı bir görün bura. Baş qayrı görün, mən buna yaxın çoluqdur. Ceyhun, bədədən gəl qapını pulsuzcaq, qızlardan birini sağa düzəldəcəm, Ceyhun. Nə? Nə? Hingivinə baxa sənə, hə? Gəlin ola buradan bir dənə qapı düzəldir. Cındır, Ceyhun. Nəsə, təzə xəbər demədi onsuz da. Baş müştərdən də, bunun gəl bu yiyyə. Sənin bu ağzından nəyi gəlir ha? Sən acından ölürsən, ay qız. Gəl, bir şey alıyək, gəl. Əcrafa baxıyor, məni yeməyə çağırır. Hələ mənə şotu da verdirmək istəyir. Ay Səbnə, bizi bu cür problemdən xilas elədi. Məncə, bir dənə qonaqlığa haqqı var. Ayşə, demək sən bu şərtlə razılaşmırsan qapını düzəltməyə. Hə, elə qəşək də hə deyir ki, ay qız, sənə demişəm ki, normal olmayan şeylərə hə deməyi yığışdı. Yoruldum evcə mən. Yaxşı, bugün sənə axşam yemək gedəcəm. Amma özünü də adam kimi aparırsan. Narahat olma. Burası mənimdir. Səbirə! Bax! Təcək bu dək, bax! İndi isə şivava hərəkətindən keçid alırıq. Zəhmət olmasa ayağa qalxın. Hazırsız? Bir və şivava. Mehman, deyəsən qorxduğun başıma gəlir. Narahat olma, sən mənim arxama baxarsan, mən də sənin arxana. Kimsə yaxınlaşsa, birbirimizə xəbər edəyək. İnanmıram səni burada kimsə seçə, gəl ikimiz də mənə baxaq. Danışıb rahatlaşmaq istəyirsinizsə, psixolojik seans. Yan qapıda. Sən nə edirsən, hə? Bəyətdən qusmuqusunda fransan xəbərin yoxdur. Sizinlə xüsusi olaraq başlı olacağım deyəsən. Zəhmət olmasa 30 pozisiyasını alın. Beynimizi boşaldırıq. Məllim, birinci ona biraz vaxt verin. O hələ bir beynin yolunu axtarsın, tapsın. Kötü qoruyuruq. Bütün negativləri unuduruq. Pis fikirlərdən uzaq oluruq. Və rahatlamağa çalışırıq. Hara rahat deyirəm, məlim? Evim yox, pulum yox. Daha bilim borcu sizdən sildirməliyəm. Bayaqdan da əlirsiz gözümü yumuşam, dinmirəm. Elə bilmir, nə bilmirəm? Abi, o qoca kaftar göndərib sizi bura. Qoca kaftar dedi, 100% abili tanıyır bu. Nə oldu buna? Bəs mülayim adamı idi. Saxtakardır da bularamısı, bilmirsən. Belə ani əsəbləşməmək üçün stresdən uzaq olmaq lazımdır. Və biz seanslarımızda bunu öyrədirik. Əgər sizi rahatlatacaqsa, habilin borcunu mən silərəm. Halal olsun, əməlim. Siz əsr kişisiniz. Hətta bundan sonra siz mənim qardaşımsınız. Qardaş demə. Lazım olaram. Bay, bay. İndi poğa çıxdı, bax. Sənə demədim, mənəli. Yaxşı yedişdi, amma. Hansı yemək içməkdən danışırsa? Mən gəlsən yemədim ki, sənin gözündə deyit kimi görsənməsin. Bax, niyə elə deyirsən, xətrimə deyirsən. Bax, gözəl bir məkandayıq, gözəl bir xanım var, xarizmatik bir oğlan var. Bunun adı başqa nə ola bilər ki? Bunun adı sırtıqlıqdır. Mən buna sədəqə kimi baxıram, bir başımın gözümün sadağası olsun. Bax, göydə savab yağır, görsən, savab yağır. Mən tərəfə düşünməyə çox var. Hansı əbi nə? Cəmal. Yaxşı qutardıq. Sən də buradasın?
Bize tekin aşağı tek. Başla ben. Bir dakika daha ne? Hemen ne tez kapitalizmin iti oldu. Ben sırası pul gören kimi değiştirme. Ay kardeşim dayanı görmeyeyim. Ben absent okşuyur ha. Okşusan da kardeş. Burada bütün absentlar böyle giyinir. Fakat çok dayanlı. Ne burada? Biraz doğru stollara bak. Deni müdür söz diyecek. Gerek o lekeli köyneğimi giyinerdim ya. Ben sizi tanışayım. Dostum Ceyhun. Yaxşı kardeşim demeli. Köhne sevgilim Cemal. Ben de sizi tanışayım. Yiyin. Çin'den təzə gəlib. Turisti. Ben bələdçilik eləyirəm. Burada gəzdirirəm. Bu necə qaçıb gələ bilibi? Bunlar ölkədən qaçmağa cəhdəsi var ki. O Şimali Koreyada. Şimali Koreyada. Animeler. Ölürəm animelerde. Her gün... O da Yaponya'da. Yaponya. Pizzasız günüm keçmir. O babçı İtalya'dır. Bir dakika hemen gel bu şartı getirelim. Çok uzadırsınız ya kızlar. Evvel axır razılaşacaqsınız da. Bu ne naz göz deyir? Neçəncini deyir? 2023. Az onu demir. Va bunlar belədir də. Cavab vermirsən, deyir özünü də artırsan. Yox deyirsən, deyir naz eləyirsən. Ay qardaş, mən neyniyim sən mənə əl çəkəsən? Dəli deyir. A mən bilmirəm, qızlarını yox deməklə hə deməkdi də. Sizlə deyil ha? Bilməmək ayıb deyil bura. Öyrənməmək ayıb. Yaxşı girirəm, sən davam elə. Bu əli var, xəciv və sox. Yoxsa mən bilirəm ara soxmaq lazımdır. Ərav. Onu elə deyəndə elə bir ki, öz axına soğursan, onu biz açıqlayıcı deyəndə açıqlayıcı ol. Pozma da, mən yaxşı gedirəm. Siz gedin evə qızlar. Siz kimsiniz hə? Sən kimsən əmələ əmir verirsən? Ay qız, feministliyin vaxtı deyil. Onlar bizim tərəfimizdir, gəl getdi evə. Yaxşı. Ay, iki nəfər istəyir, özü bomba hesab edirsiniz siz. A, bir fitimə, bir maşın adam tökərəm, ya ala bura. Mən adamla qorxudur. Tök! Fitə tökmüsən, fışdırığa tök. Buralarda qalansa, ha? Tök deyirəmsa! Biz səndən qorxanığı, bu qorxar. Tök! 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 Sən kimi çağırırsan? Mən taksi çağıranda bu dediyin ilan oğlandı. Bizi zıracaq, oturaq taksiyə qaçaq. Qaqa, nə oğlum, nə məsələdir, problem var? Sən kimsən, hala advokatsan qaqaşı. Qardaş, advokat mənəm. Bu şahiddir, olanlara tərəfsiz baxacaq. Bu praktikatdır, kuruqa təzə götürmüşük. Bu da molladır, öləndən sonra fatihimizi verəcək. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Hə, qorxma, mehman, rahat olma, həll elə... Mehman! Raf, yenə qaldın tək döyüş meydanında. Qaqa, bir dənə qoyum da nə buna? Davraşmı gəlmişik. Sən hələ praktikadasan da deyən bizdə, gələn dəfə sən deyərsən. Molla əmi, sən başda. Mən girişirəm. Ya görmən! Enjoy here. Do you wanna some drinking something? Stola bax, hə. Bir ingilis, bir kitay, bir azərbaycanlı. Qazet lətifəsini oxşuyur, hə. Gəldi tekilalarda. A, siz də tekila xoşlayırsınız? O, Azərbaycan dilində bilmir. Ne desən başını yeyəcək. Bak, məsəl üçün, yiyin, qırxılmış gibi. Abur Çin'dən böyüdü. Bak, gördün? Yazık kız. Vurun, bədənə geçsin. Ay, Cəman, niyə rastxod edirsən ki? Biz birazdan dururuq olsun. Ay, rastxod, hamısını bundan soğacaq. Niyə? Çünki biz de onların ölkəsində olsaq, onlar da bizə soğacaqlar. Ayıb da eləməzlər. Ay, qardaş, bu elədiyin düzgün deyil. Bəs ədəb, bəs ərkan. Deyənə bax, özün nələrdən pensiya kartı almırdı. O eyni şey deyirdi, orada qarşılığında bir xidmət var. Alan razı, verən razı. Qardaş, yedin, içdin, dur çıx get də, sənin problem lazımdır. Yox, olmaz belə. Elə sənin kimilər də bu ölkəni bugünə qoyub da. Turist görən kimi videoyu çəkirsin razı, salam göndərdi. Söyüş söydürürlər, yalan deyirəm mi? Zik kimi vətəndaşlar sonra gedib orada bunu deyir ki, ölkəmiz inkişaf eləməyib. Belə insanlarla, belə beynlərlə bu ölkə necə inkişaf edir? Bir dəqiqə dayan, səbinə sən qarışma! Mən şairəm, sevgimə uyğundur ölkəm, əməkçi xalqımın dostuyam möhkəm, düşmən nə iləsə etsin gəmi kəm, kəsə bilməz xain səslər səsim. 烦死了，一直说一些我听不懂的话，我讨厌一直点头。 Ay, dədə, vay, yenə yatdı, vay, dur, indi müdür gəlib görəcək. İzlə bunu. Yaxşısan, heç nə yoxdur. Ay, nətər heç nəyim yoxdur, bir dəqiqə dayanım, mənim başımda putluqa sındırdılar, mən yaxşı ola bilmərəm. Sigareti az çək, düzələcək. Sənə ayırdığım vaxtın sonuna gəldik. Bir dəqiqə dayanında getmə. Bu dəfə slow motion baxışmaq yoxdur. Şeyə zat, heç nə yoxdur. Prost otur, söhbət eləyək. Yaxşı. Deyirəm, nə çox şey yaşadıq ya bugün. Bax, səni tanıyan, neçə gün tanıyıram, elə mən hamısında döyülmüşəm. Səncə normaldır bu? Məncə sən özün normal biri deyilsən. Ola bilər.
Səncə biz yaxşı dost olarıq, hə? Dost? Məncə də düz deyirsən, dost. Onda dost. Dost. Habiləmi? Ceyhun, yenə dayanmırsan ha. Fəaliyyətdəsən. İşte fəaliyyəti, bu da bizlə poğaçalacaq bir gün. Ay Habiləmi, sən nə vaxtdan oradasan? Həmən evə getməmişdim ki, bizdə işıq bulut çox yazmasın deyə elə burada qalmışdım. Kamral da bizə. Ay Habiləmi, demişdin ki, qapımızı düzəldəcək, fırlattın gəlmədi. Yenə sağ olsun Ceyhun gəldi, köməklə düzəltdi. Deməli, tapşırımı yerinə yetirmək üçün qızlara belə xod edirsən, ha? Nə tapşırığı? Bizə misal verirdi ki, həmişə gedin, həll edin. O elə bilir ki, biz doğrularıq, biz də yaşlanırıq, baxın, onu deyirik. Həll elədik, hə, tapşırıq. Bunları evdən qovmayım deyə iki şərt qoymuşdum. Biri sizlə barışmaq, biri də borcumu sildirmək. Kıslati, bu borc məsələsi nə yerdə qaldı? Hə, nə də, yavaş! Neçəndir dək? 2060-2070 düzün deyin. Habiləmi, sən yaşlısansa deməli kimilmişdək. Deməli, elə sürətlə qaçdım ki, Ceyhun. Elə bitim ki, yolda bir zaman tuneli belə aralandı, girdim içinə. Bu şeydi ki, onda bugün yaşananlar hər şey sən planlamışdın. Deyəsən, burada ara qarışıb, mən gedim kameralara baxım, görüb bina sakinləri neyiniyib. Belə dur da. Pomponu əlimə verdi, getdi. Ay Səbinə, izah eləyə bilərəm. Bunlar düz deyirsən, bizim evə ehtiyacımız var. Belə bir şərt qoymuşdu, biz o şərti yerinə getirmək istəyir. Amma inan ki, bizim bütün yaşadıqlarımızdan... Səbinə! Səbinə, bir deyək, dayan da sən... Evə gedirəm mən! Gördün sən, dedim Səbinə oxşamır, Səbinə buradadır. Qızlar, nə olub? Evdə kimsə var. Bəkə Rafdu. Mən çoxdan buradayım. Qardaşım, çəkin! Raf, bunu sənə kim elədi, Raf? Mənə ad ver, Raf, səni üçün bu günə qoydu, Raf. Yadıma düşdü. Sayırım, qaçda, Raf, qaç. Mən nətər qaçdım? Dırmağa baş düşürcəm də. Fərsatın yoxdur, fərsatın səni. Bir dəqiqə dəyənə ondaxın buradadırsa, bunun ancaq bir açıqlaması var. Qızlar niyə qoğra girib? İmkan versəydim, mən də deyirdim, deyiləm. Yox, sən baxdın, dedim, yəqin fikirləksən də, dedim, mən deyim ki, bilək, bilsin hamımız orada qızlar, evinə. Ey fələk! Üzülmü nə yandır, bu necə dövrü zamandır, kişim ahufağandır, məni yandırmamandır. Ey fələk! Üzülmü nə yandır, bu necə dövrü zamandır, kişim ahufağandır, məni yandır, məni yandır.